İnsan üçün ən önəmli nemətlərdən biri də, ən əsas nemətlərdən biri də ömür nemətidir. Və bu ömür insan üçün ən qiymətli nemətdir. Və insan bunun dəyərini və qiymətini bilməlidir. Həyatının qiymətini bilməlidir. Fikirləş, əziz müsəlman, neçə insanlar oldu, artıq vəfat etdi. Və onların vəfatı ilə artıq onlar yoxdular bu həyatda. Və hətta neçə insanlar oldu, sənin tanıdığın belə insanlar oldu, onlar vəfat etdi. Lakin sənin həyatının mövcudluğu, sənin Allaha yaxınlaşmağın üçün salih əməllərlə, Allaha itaət və ibadətlə yaxınlaşmağın üçün ən böyük bir fürsətdir. Və onun üçün sən zamanına, saatına diqqət yetir. İnsan bilməlidir ki, bu həyat, onun yaşaması, onun üçün Allaha yaxınlaşmaq üçün ən əsas fürsətdir. Və bil ki, qiyamət günü tərəzi ağır olacaq. Bütün əməllər ölçüləcəkdir. Allah Teala Zəlzələ surəsində bildirmişdir. Fəmən ya'məl mithqalə zərratin xayran yarah. Kim zərrə qədər xeyir bir əməl edərsə, mütləq onun qarşılığını alacaqdır. Və mən ya'məl mithqalə zərratin şərran yarah. Və kim də zərrə qədər pis bir əməl etmişdirsə, mütləq onun əvəzini alacaqdır.